Şəhid İmamzadə Ayaz Daşqınoğlu 3-12 1996-cı ildə Neftçala şəhərində anılmışdır. Orta məktəbi Neftçala şəhəri indiki Şəhid İmanov Samid adına orta məktəbə getmişdi. 2012-ci ildə Cəmşid Naxçıvanski adına hərbi liseyə qəbul olmuş, 2015-ci ildə Heydər Əliyev adına Ali Hərbi Akademiyaya daxil olmuşdu. Deytman tübəsi alaraq təyinata ön cəbhəyə getmişdi. Ayaz İmanzadə 2019-cu ildə Azərbaycan sevgilidə xidmət edirdi. Azərbaycan ordusunun leytenantı olan Ayaz İmanzadə 27.9.2020-ci ildə Azərbaycan sevgi tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Ayaz İmanzadə 2.10.2020-ci ildə Füzuli döyüşlər zamanı şəhid olub. Məzarı Neftçala şəhərində dəfn olunub. Ailəli idi. Ceyran adında bir qızı yadigar qalıb. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyev 25-12 ay 2020-ci il tarixi sərəncəminə əsasən Ayaz İmanzadə ölümündən sonra vətən uğrunda medalı, Füzulinin azad olunmasına görə medalın layiq görülmüşdür. Mətni səsləndirdi Aysel Əlibabalı, video çarxı hazırladı Murad Dəyətzadə.